Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyayı vel mursaleyin vel akibetu lil muttakiyin ve la udvane ilala zalimin Rabbi şahli sadri ve yassirli emri vehlu rugdete min lisani yefkahu kavle ama ba'd. Mühterem Müslümanlar, ilk önce siz selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Ama sonra bugünkü dersimiz çok mühim bir mesele barədə olacaq. Bu da naslar ilə əməl etmədə sələfin mənhəci. Naslar ilə, məsələn, varid olan naslar, yəni Quran ayəsi, Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisi və ya icma, ki bunlar nasdır, bunlarla nə cür əməl edilmədə, nə cür əməl etməliyik? Naslarla nə cür əməl etməliyik? Bax, bunda sələfin mənhəci. Çünki bu mövzu çox mühimdir. Çünki zaman-zaman mən sosial şəbəkələri izləyirəm və müşahidə edirəm ki, görürəm ki, çeşidli özlərinin çeşidli məzhəblərə aid edənlər görürsən ki, gətirilən dəlilləri, gətirilən nasları ya qəbul etmirlər, ya mənasını dəyişirlər, təvil edirlər və s. Yəni ki, bu məsələ ümumiyyətlə yəni zamanımızın, günümüzün ən ağrılı məsələlərindən biridir. Ən ağrılı məsələlərindən biridir. Yəni, sən bir nas gətirirsən, misal üçün dəlil gətirirsən, misal üçün bir ayə. Hansı ki, açıq aydın, çünki nasların da təbii ki, növləri vardır, lakin açıq aydın bir ayə gətirirsən ki, yəni onun təvil edilməsi mümkün deyil, nə bilim, başqa bir yerə yozulması mümkün deyil, baxırsan, görürsən ki, yenə də qəbul etmir və ya öz həvasına və ya öz ağlına uyğun olaraq yozur. Və bu səbəbdən də mən qərara aldım ki, belə deyək, məsələnin mühümliyini nəzərə alaraq, naslar ilə əməl etmədə sələfin mənhəci, çünki bu barədə sələfin mənhəci vardır. Yəni, bunun bəyan etmək, bu çox mühimdir. Bu məsələ çox mühimdir, baxın. Ki, sələfilər nasları nə cür qəbul ediblər, nə cür əməl ediblər. Bu məsələdə əlbəttə ki, sələfin mənhəci başqa bidət mənhəclərdən fərqlənir. Misal üçün, yəni qədimdə olan məzhəblərdən misal gətirəcək. Misal üçün, sələfilər Allah subhanahu taalanın sifətlərini qəbul etdilər, nə cür varid olub, məsələn, cəhmilər inkar etdilər və ya başqa misal üçün qədəri inkar etdilər, qədərilər və ya məsələn, böyük günah edənin hökmündə ixtilaf edildi, iman məsələsində ixtilaf edildi və s. Çeşidli, yəni, məzhəblər meydana gəldi Hicrətin, yəni, 1-ci, 2-ci əsrində və s. Sonraki əsrlərdə. Lakin sələfin mənhəci varid olan naslar ilə əməl etmədə ən səhih olan mənhəcdir. Yəni, biz hər zaman deyirik ki, Quran və sünnə sələfin fəhmi ilə götürülməlidir. Və sələfin fəhminin içində məhz naslar ilə əməl etməyin mənhəci və ya qaydası vardır. Yəni, sələfin fəhmi məhz nasları nə cür qəbul etmək məsələsi mövcuddur. Bəllidir ki, mənim yəni, Quran və sünnə kimin fəhmi ilə götürək adlı silsilə dərslərim vardır ki, yəni, sələfin fəhminin mühimliyi və vacibliyi barədə olan məsələləri, dəlilləri və s. alimlərin sözlərini gətirmişəm və
bugün veya bugündən başlayaraq, belə desək daha doğru olar, bu mövzu barədə, yəni naslar ilə əməl etmədə sələfin mənhəci mövzusunu götürəcək. Lakin mövzuya girməzdən öncə bu deməli tərifdə belə deyə və ya bu adda daha dəqiq desək bu adda olan bəzi sözlər, məsələn 3 dənə söz var, yəni şərh edilməyə ehtiyacı olan. Bu nədir? 1 nas və ya naslar, elə 2 mənhəc və 3 də sələf kəlmələrini mən düşünürəm ki, daha geniş dinləyicilər üçün başa düşülməsi üçün bunların belə deyə də açıqlanması gərəkir. Nas deyildikdə nas lüğəti mənada bir şeyin zuhur etməsi, izhar edilməsi mənasını bildirir. Məsələn, ərəbcə deyilir ki, ən-nasu fil-lüğə ibaratun əniz-zuhur və mirhu summiyə kursiyyəl-urus minsə li-zuhurihə aleyhi. Nas lüğəti mənada bir şeyin zuhur edilməsindən olan bir ibarədir. Yəni, bir şeyin izhar edilməsi. Necə ki, məsələn, bayram toy kürsüsü qurularkən belə deyə də bəylə gəlinin və s. yəni orada o bəylə gəlinin oturduğu yer daha belə deyə də hündür olan bir yerdir. Elə məsələn cəmaatın ümumi oturduğu yerindən ki həmin yer minsə adlanır və ya mənsə adlanır. Elə amma bunu bildirir. Niyə görə? Çünki o zuhurdadır. Yəni yuxarıdadır. Ki niyə görə? Ki cəmaat görsün. Yəni cəmaat kənardan görsün. Və nas da deyildikdə lüğəti mənada bir şeyin zuhur etməsindən bir ibarədir. Amma istilahi mənada alimlərin bu barədə çeşidli tərifləri vardır. Bu barədə alimlərin çeşidli tərifləri vardır. Misal üçün Əl-Lüm'ə adlı kitabda misal üçün bu belə bir tərif verilmişdir nas kəlməsinə və ya istilahına ki kullu lefsin dəllə ələl hükmi bi sarihihi ələ veşhin lə ihtimələ fihi. Yəni, nas bütün kəlmələr hansı ki açıq aydın olan hökmün mənasına dəlalət edir və onun ehtimal üzündən heç bir ehtimal edilməsi mümkün deyil. Yəni, bir şeyin açıq aydın kəlməsi kəlmə ilə ifadə edilirsə, bu nədir? Nasdır. Əl-Lüm'ə kitabında 48-ci səhifədə bu bəyan olunur. Başqa bir misal üçün kitabda Nəşrül Bunud və Cəm'ül Cəvami kitabında İn əfədə mə'nə lə yuhtəməl qeyri. Yəni, əgər deyir, o mənanı ifadə edərsə ki, hansı ki, başqa bir ehtimal edilməsi mümkün deyil. Yəni, açıq aydın bir mənanı ifadə edən və başqa ehtimala ehtimal edilməsi mümkün olmayan bir mənanı ifadə edir. Nəşrül Bunud kitabı 1-ci cild 90-cı səhifə və Cəm'ül Cəvami kitabı 1-ci cild 236-cı səhifədə Şəvkani İrşadül Fuhul kitabında belə bir tərif vermişdir ki, mə lə yuhtəməli təvil, yəni təvil edilməsinə ehtimal olmayan bir kəlmə mənasını ifadə edir. İrşadül Fuhul kitabı 156-cı səhifə və fərqli alim, başqa-başqa alimlərin də bu kəlməyə verdikləri başqa təriflər vardır ki,
ümumən cəm edilsə mənaları bir-birinə, bir-birini belə deyək, çeşidli kəlmələrlə ifadə edilir. Belə ya çeşidli kəlmələrlə ifadə edilir ya da ümumən demək olar ki, məna cəhətdən eynidir. Bu da nədir? Ümumiləşdirilmiş olaraq. Yəni, açıq aydın bir hökmü ifadə edən və ehtimala və ya təvilə yozmaya və s. Edilməsi mümkün olmayan kəlməyə nə deyilir? Nas deyilir. Nas budur. Məsələn, Quran ayəsi nasdır. Peyğəmbər s.ə.v-in hədisi nasdır. İcma nasdır və s. Yəni, nas kəlməsinin mənası budur. Amma mənhəc kəlməsi, mənhəc kəlməsi də lüğəti mənada yəni gedilən bir yol mənasını ifadə edir. Necə məsələn Quran-ı Kərimdə Əl-Məidə surəsi 48-ci ayədə Allah Subhanahu taala buyurur ki, peyğəmbərləri vəsf edərkən deyir ki, "Velikulli cəalna minkum velikullin cəalna minkum şir'atan və minhaca." Biz onlardan hər biri biz sizdən hər biriniz üçün, yəni biz, yəni Allah Subhanahu taala sizdən, yəni peyğəmbərlərdən hər biriniz üçün şəriət və mənhec gedilən yol, mənhec burada nə mənasında? Gedilən yol, şəriət nə mənasında? Qanunlar toplusu və ya hökmlər toplusu mənasını nə edir? İfadə edir. Əl-Məidə surəsi 48-ci ayə biz sizdən hər biriniz üçün, yəni biz sizdən, yəni peyğəmbərlərdən hər biriniz üçün bir şəriət və bir mənhec. Bir şəriət, yəni qanunlar toplusu və mənhec, yəni yol, gedilən yol nə etdi? Təyin etdik. Və həmçinin Abdullah ibn Abbasdan radiyallahu anhumadan rəvayət olunan, deməli Peyğəmbər sallallahu aleyhi ve sellemin deməli mənhəci barədə, belə demək mümkünsə, rəvayət etdiyi hədisdə deyilir ki, Ləm yəmud Rasulullah sallallahu aleyhi ve sellem hətta tərəkəkum alə tariqi nəhicə. Allah Rasulü sallallahu aleyhi ve sellem hətta sizə açıq aydın yolunu sizin üzərinizə, yəni tərk etməyənə qədər vəfat etməmişdir. Yəni Allah Rəsulu vəfat etməzdən öncə müsəlmanların və ya ümmətin hansı yolla gedməsi gərəkdiyini sizə nə etmişdir, bəyan etmişdir. Bax belə deməli bu kəlmə bunu ifadə edir. Yəni, açıq aydın yol mənasını ifadə edir. Və mənhəc kəlməsi bir çox mənaları vardır lüğətdə, ümumiyyətlə. Bunlardan məsələn, tariqu vadi, yəni açıq aydın yol, misal, vəsilətü muhaddədə təvassül ilə qayətil müəyyənə, yəni müəyyən bir məqsədə aparan məhdud bir vəsilə, məhdud bir qaydalar toplusu və s. Yəni, çox geniş bəyan etmək istəmirəm, çünki vaxtımız məhduddur. Lakin bizim bu təriflərdən götürə biləcəyimiz əsas məsələ bu, bunun açıq aydın, yəni mənhəc kəlməsinin açıq aydın bir yol olması və müəyyən qayəyə, müəyyən məqsədə ulaşması üçün aparan məhdud vəsilələr, məhdud vasitələr kimi bəyan etmək olar müxtəsər olaraq. Amma sələf kəlməsi də keçmişdə olan və ya qabaqda olan mənalarını ifadə edir. Yəni, məsələn bizim babalarımız və bizim sələflərimizdir. Yəni, bizdən əvvəl, lüğəti mənada bunu ifadə edir. Yəni, bizdən əvvəl yaşayan bütün hər kəs nə deyir? Sələflərdir. Lakin sələflər, sələf olmaq
Yani burada qəsd es-selefus salihin. Yani salih olan selefler. Bunlar kimlerdir? Allah Resulü, sahabeler ve sonra onlardan sonra olanlar vesaire. Bak bunlar kimlerdir? Selefi salihin. Veya kısaca olarak zaman zaman selefler, selef olarak veya selefler olarak adlandırılır. Lakin bunun bundan yani esas murad nedir? Salih olan selefler. Bunu belə götürməli. Beləliklə, yəni bəyan edilməsi daha geniş oxucu və ya dinləyici kütləsi üçün bəyan edilməsi gərəkən 3 istilahı, belə deyək, qısaca müxtəsər burada bəyan etdim və artıq biz bu mövzu barədə olan əsas məsələyə keçirəm Allahın izniylə. Və dediyim kimi, naslar ilə əməl etmədə sələfin mənhəci mövzusu böyük bir mövzudur. Bir şey ilə mən deyim ki, yeri gəlmişkən, mən həmçinin, yəni bu dərs tamamlandıqda, ya bu dərslər silsiləsi tamamlandıqdan sonra, həmçinin bu mövzuda bidət əhlinin və ya zəlalət əhlinin naslar ilə əməl etməkdə olan mənhəclərini də qeyd edəcəm. Yəni, o barədə də silsilə dərslərimiz olacaq. Yəni, bu mövzu təxminən düşünürəm ki, bir 10-15 dərs sürəcək. Allah bilir dəqiq sayını. Çünki bu mövzu mühim mövzudur. Bunu hər bir sələf, hər bir müsəlman bilməlidir ki, varid olan naslar ilə biz nə cür əməl etməliyik? Quran ayəsi və ya səhih hədis və ya orada bəyan olunanları biz nə cür qəbul etməliyik, nə cür əməl etməliyik və s. Bax, bu barədə olan mövzuya keçirik Allahın izni ilə və şək yoxdur ki, bu mövzu mühim mövzudur. Və İslam əqidəsində mühim olan mövzulardan biridir və bir şey dediyim ki, zəlalət əhlinin, baxın, bax, mühim olan budur, baxın, zəlalət əhlinin zəlalətə düşməsinin əsas səbəblərindən biri məhz naslar ilə düzgün əməl etməmələridir. Varid olan naslar ilə düzgün əməl etməmələri və ya sələfin mənhəcinə müxalif olmalarıdır ki, bu mühimdir. Yəni, məsələn, biri sizdən soruşsa ki, məsələn, zəlalət əhli nəyə görə zəlalətə düşdü? Belə bir sual versə, siz artıq nə deməlisiniz ki, onların götürdükləri naslar ilə əməl etmələri o sələfin nədir, mənhəcinə müxalifdir və ya müxtəsər olaraq demək olar ki, sələfin fəhminə müxalif oldular. Çünki bu eyni mənadır. Kəlmələri fərqli-fərqli olsa da, amma məna cəhətdən eyni ifadəni və ya eyni ibarəni nə edir? İfadə edir. Ki, bu mühümdir. Və həmçinin bilməyimiz gərəkir ki, ümumən biz Allaha iman etdiyimiz zaman elə bu imanımız iki qismə bölünür. Bu imanımız iki qismə bölünür. Bu birinci iman etməyimiz, yəni fərdu eyn, ikincisi isə fərdu kifayədir. Bu nə demək? Bu fərdu eyn, yəni biz iman edərkən iman edirik ki, Allaha və Rəsulunu, Allahın bəyan etdiyi və Rəsulunun bəyan etdiyi hər şeyi qəbul edirik və ona təslim oluruq və ona iman edirik. Hətta İman etdiklərimizin incəliklərini və ya təfsilatını bilmədən ki, bax, bu imanın içində nələr var, nələrə konkret iman etməliyik, bundan bizim həmin anda xəbərimiz olmur. Necə ki, misal üçün İslam'a təzə gələn birisi iman edərkən elə hələ içində, bu imanın içində hansı təfsilatlar var, ondan xəbərsizdir. Lakin xəbərsiz olmasına rəğmən o imanını izhar edərkən o belə izhar edir ki, yəni mən Allah Rəsuluna
nazil olan dini kabul edirəm və ona iman edirəm. İkinci qisim, fərdu kifayə, bu imanın təfsilatıdır, naslar ilə olan təfsilatıdır ki, misal üçün, o imanın içində bir çox məsələlər var. Elə, hansı ki, İslam'a təzə gələn bilmir misal üçün. Məsələn, bilmir ki, tutaq ki, mizana iman etmək nə cür olmalıdır və ya sirat körpüsünə iman necə olmalıdır və ya qiyamət günü möminlərin Allahı görməsinə iman nə cür olmalıdır və s. və s. Bu siyahını uzatmaq olar və təfsilatını bilmir. Lakin ümumən nə etməsi gərəkir? Ümumən ona iman etməsi və qəbul etməsi və təsdiq etməsi gərəkir. Elə? Ona görə də fərdu kifayə bu məhdud olan insanların bildiyi imanın təfsilatları, nasları ilə bərabər olan təfsilatları ifadə edən imanın növüdür. Ki bunu artıq bəli, müəyyən bir müddət İslamda olan artıq dinini öyrənən, dininin əhkamlarını öyrənən şəxs misal üçün bilir ki, misal üçün bu imanın içində tərkib hissəsində misal üçün namaz qılmaq var, namaz qılmaq üçün dəstəmaz almaq var və ya qüsul almaq var və s. və s. Bütün bu əhkamları bilir, məsələn, dəstəmazı nə cür almaq lazımdır, hansı əzalar yuyulmalıdır, nə cür su ilə yuyulmalıdır, nə cür su ilə, hansı su ilə yumaq olmaz və s. Bütün bunlar nədir? Təfsilatdır. Və təfsilat olmaqla bərabər həmçinin imanın təfsilatını ifadə edir ki, misal üçün, təzə gələn insan elə bu təfsilatlardan bir xəbərdir. Misal üçün, soruşsun ki, dəstəmazda hansı əzalar yuyulmalıdır, elə cavab verə bilməyəcək, yəni şey eləyə bilməyəcək, cavablandıra bilməyəcək. Ona görə də o ümumən iman edir ümumi olaraq ki, Allaha və Allahın bəyan etdiyi və Rəsulunun da Rəsuluna nazil olanlara bu cür iman edir. Amma bu qaydanın dəlillərinə gəlincə, misal üçün Allah Subhanahu taala Qurani Kərimdə Nisa surəsi 65-ci ayədə buyurur ki, "Fələ və rabbuka la yu'minuna hatta yuhakkimuka fi ma şəcərə beynəhum." Allah Subhanahu taala buyurur ki, "Amma xeyr, ey peyğəmbərim, Rəbbinə and olsun ki, onlar öz aralarında baş verən ixtilaflarda səni hakim təyin etməyincə və verdiyi hökmlərə görə özlərində bir sıxıntı duymadan sənə tam bir itaətlə boyun əyməyincə həqiqi surətdə iman gətirmiş olmazlar." Yəni, iman gətirmək üçün, yəni, biz dedik ya, bax, birinci növ, elə imanın birinci növ, yəni imanın təfsilatlarını bilmədən iman etmək. Yəni, təzə İslam'a gələn iman edərkən nə cür etməsi gərəkir? Yəni, Allah Rəsuluna nazil olanlara tam olaraq iman etməsi gərəkir və onu öz aralarında düşən ixtilafda hakim təyin etmələri gərəkir. Yəni ki, qayıdılması gərəkən Allahın və Rəsulunun sözüdür. Elə necə Allah Subhanahu taala nə deyir? Deyir ki, "Fəin tənazətun fi şeyin fərudduhu ilallah və rəsul." Əgər hər hansı bir şeydə, yəni dini konularda, dini məsələlərdə ixtilaf etsəniz, onu Allaha və Rəsuluna qaytarın. Həmçinin bu məsələ barədə, yəni hədis şərif də varid olmuşdur. Necə ki, misal üçün İmam Əhməd müsnədində Amr İbn Şöybdən, o da atasından, o da babasından rəvayət etmişdir ki, rəvayətdə deyilir ki, bəs deməli
bir nəfər gəlib Quran ayəsi barədə sual verdiyi zaman Allah Resulü sallallahu aleyhi ve sellem onun yani verdiği sualda olan yanlışlığa qəzəblənir ki, hətta onun üzü qızarmış harda olur elə və ona belə bir cavab, həmin adama belə bir cavab verir ki, innəl Qur'ana ləm yənzil yükəzibu bəduhu bəadan bəl yusaddiqu bəduhu bəadan fəmə ərraftum minhu fəamelu bihi və mə cəhiltum minhu farudduhu ilə alimihi. Allah Resulü deyir ki, şübhəsiz ki, bu Qur'an kim, bəzisini bəzisi ilə yalanlamaq üçün nazil olmamışdır. Əksinə, bəzisini bəzisi ilə təsdiq etmək üçün nazil olmuşdur. Nə ki bilirsiniz, ondan nəyi ki bilirsiniz, yəni başa düşürsünüz, yəni Qurandan, şəriətdən yəni, nəyi ki bilirsiniz, onunla əməl edin. Yəni o biliyiniz ilə əməl edin. Nəyi ki bilmirsiniz, cahilsiniz, o barədə onu alimlərə qaytarın, onu yəni alimlərə sorun. Fərudduhu ilə alimihi, yəni onu alimə neyniyin? Sorun, alimlərə qaytarın mənası. Elə İmam Əhməd bunu rəvayət edir Müsnəd kitabında 6702 sayılı rəvayətdə və kitabın təhqiqatçısı mühəqqiqi Əhməd Şakir bu rəvayətin isnadının səhih olduğunu qeyd etmişdir. İsnadının səhih olduğunu qeyd etmişdir və Şeyxülislam İbn Teymiyyə də bu hədisi şərh edərkən demişdir ki, qala Şeyxülislam İbn Teymiyyə fəhəzəl hədisu və nəhvuhu mimmə yünhə fihi ən müaridəti haqqin bi haqqi vəl vacibu təsdiqu bi həzəl haqqi və həzəl haqqi. Şeyxülislam İbn Teymiyyə demişdir ki, bu hədis və bənzəri, yəni bunun kimi hədislər elə yəni o şeydən nəhy etmişdir ki, haqqa haqqı ilə yəni haqqın haqqı ilə təərruz edilməsindən qadağan etmişdir. Yəni haqqı haqqı ilə ziddiyyət tutulmasından qadağan etmişdir. Yəni və vacib olan o haqqı haqqı ilə təsdiq edilməsidir. Şeyxülislam İbn Teymiyyə bunu deyir Dər'u Tə'arzul Nəql vəl Aql adlı kitabında 8-ci cild 404-cü səhifədə. Yəni, bu nə demək? Yəni Şeyxülislam İbn Teymiyyənin bu sözü nə demək? Bu Şeyxülislam İbn Teymiyyənin bu sözü o deməkdir ki, yəni dində olan hər ziddiyyətli məsələlər ki mövcuddur, onun haqq olan açıqlaması vardır. Haqq olan açıqlaması vardır. Baxmayaraq ki, məsələn, ilk baxışda elə, məsələn, o məsələ ziddiyyət kimi görsənə bilər, hansısa bir cahil olana və ya alim olmayana, yəni mövzunu, məsələni bilməyən kəsə, o məsələ, məsələn, şey ola bilər, aydın olmaya bilər, elə, necə ki, misal üçün bəzi cahillər gətirirlər. Məsələn, filan hədisdə belə deyilir, filan hədisdə də belə deyilir. Bunlar bir-birinə ziddir. Əslində, orada ziddiyyət yoxdur. Yəni, o birinci deyilənin öz açıqlaması var, ikinci deyilənin öz açıqlaması var. Misal üçün. Bu mənada İbn Teymiyyə, Şeyxülislam, Rahimahullah, nə deyir? Deyir ki, haqq olan, yəni haqq olan nədir? Yəni, bir ayənin və ya bir hədisin başqa bir hədis və ya başqa bir ayə ilə təərruz ziddiyyətli olmasını gətirərək orada nəsə aramağı qadağan etmişdir Allah Rəsulu. Bax, bu hədis ona dəlildir, hansı ki yuxarıda qeyd etdi. Yəni, Quran-ı Kərim gəlməyib ki, onun bəzisi bəzisini yalanlasın və ya başqa cürə. Elə? Yəni,
əksinə gəlib ki, bəzisi bəzisini doğrulasın. Yəni, misal üçün tutaq ki, nəsx olunan məsələlər var, nəsx olunan və ya ayələr var və ya nəsx olunan hökmlər var. Elə, indi məsələn, cahil olan üçün, misal üçün, cahil olan üçün, gəlib deyər ki, məsələn, görər ki, misal üçün, bir dəlildə, məsələn, bir hədisdə deyilir ki, misal üçün, bir məsələn, nə deyim, Allah Rəsulu deyir ki, məsələn, hədisləri yazmayın. Yalnız Quran ayələri yazın, hədisləri yazmayın. Yəni, mənanla deyirəm hədisi. Elə, başqa bir hədisdə nə deyir? Əksinə gəlib sahabə ona sorduğu zaman ki, bax, mən səndən eşitdiyim hər şeyi yazıram. Mənə dedilər ki, hər şeyi yazma, ola bilsin, öz sözü qarışar və s. Allah Rəsulu nə dedi? Dedi ki, Allaha and olsun ki, yəni nəfsim əlində olana and olsun, yəni Allaha and olsun ki, əli ilə də ağzını işarə edir. Burdan haqq olandan başqası çıxmadı. Və s. Məsələn, qəbirsanlığa gedməyin yasaq edilməsi məsələsini qeyd etmək olar və bir çox belə məsələlər vardır ki, məsələn, birinci qadağan edilib, elə sonradan icazə verilib. Kim nəsx olunub, yəni hökmlər. Hə, yəni indi məsələn cahil olan gələr deyər ki, məsələn bu hədislə bu hədis arasında ziddiyyət var. Burada deyir olmaz, burada deyir olar. Yəni belə bir ziddiyyət tutmağa çalışa bilər və ya İslamı bu cür necə müstəşriqlər, bəzi müstəşriqlər və s. etməyə çalışmışlar. Bunlar hamısı batildir. Yəni İbn Teymiyyənin yəni sözü nə demək, nəyə bəyan edir? Yəni hər bir halda, hər bir təyarruzun açıqlaması vardır və ya onun düzgün olan, haqq olan yozumu vardır, belə deyək, təvili vardır və ya təfsiri vardır və ya şərhi vardır. Vaxtımız da məhdud olur. Burada qalırıq, İbn Teymiyyənin bu sözündə qalırıq. Lakin mövzu bitmədi, bu mövzu davam edəcək və Allahın izni ilə sonda uca Rəbbimiz Allah həmdə sənə edirəm Peyğəmbərimiz Muhammed sallallahu səlləmə, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Assalamu aleykum və rahmetullahi və bərəkətuhu.